Real televiziyası olarak hazırda iki saylı şehir poliklinikasındayıq. Buna səbəb artık ölkede vaksinasiya prosesinin ikinci mərhələsinin başlamasıyla bağlıdır. Artık bugünden itibaren 65 yaşdan yuxarı olan şəxslərin peyvəndlənmə prosesinə start verilib və bu kateqoriyadan olan şəxslər randevu.itch.gov.az saytına müraciət edərək və ya ərazi üzrə şəhər poliklinikasının qeydiyyat şöbəsinə müraciət edərək vaksinasiya prosesinə başlaya bilərlər və qeyd edək ki, bu kateqoriyadan olan şəxslərin sayı təqribən 700 min nəfərə bərabərdir və hazırda da elə biz xəstəxanada, poliklinikada çəkişimizi aparıq və xeyli sayda vaksinasiya üçün müraciət edən şəxslər var və onlar qəbul şöbəsinə yaxınlaşaraq növbəti dəfə peyvənd olması başlayırlar və bizim hazırda yanımızda iki saylı şəhər poliklinikasının baş həkiminin müavini Şahin Quliyev var. Biz ətraflı məlumatı ilə Şahin müəllimin özündən soruşacağıq. Şahin müəllim, xoş gördük. Demək olar ki, vaksinasiya prosesi artıq səhər saatlarından başlayıb. Zəhmət olmasa məlumat verərdiniz. Artıq nə qədər şəxs müraciət edib, nə qədər şəxsə peyvənd vurulub? Demək olar ki, 18 yanvardan başlamış vaksinasiya prosesi öz axarı ilə davam edir. İlk növbədə biz tibb işçilərinə vaksinasiya apardıq. Demək olar ki, tibb işçilərinin əksəriyyəti bu vaksinasiya prosesindən keçirilmişdir. Ayın 8-dən etibarən isə 65 və 65 yaşdan yuxarı vətəndaşların vaksinasiyası prosesi başlanılmışdır. Bu proses başlamaqdan ötürü biz lap biraz arxaya keçsək, Nazirlər Kabinetinin vaksinasiya strategiyası təsdiq olunduğundan sonra xüsusi vaksinasiya güşəsi ayırmışıq. Burada həkim müayinəsi otağı və iki peyvənd otağımız var. Ondan sonra isə gözləmə otağı gördüyünüz bu sahə gözləmə sahəsidir. Müayinəyə və peyvəndə gələn şəxslər həkim müayinəsində daxil olaraq orada temperaturası ölçülür, təzyiqi ölçülür. Onların anamnezi toplanılır, ürəyinə, ağciyərlərinə qulaq asılır və vəziyyət peyvəndə göstərişi müəyyən edilirsə peyvənd otağına ötürülür. Peyvənd otağında bu şəxslərin peyvəndlənməsi aparılır. Qeyd edək ki, bizimlə həm söhbət olan şəxs 2 saylı şəhər poliklinikasının baş həkiminin müavini Şahin Quliyev idi. Qeyd edək ki, bugündən etibarən ölkə üzrə 65 yaşdan yuxarı olan şəxslərin vaksinasiyasına start verilib. Bu kateqoriyadan olan şəxslərin sayı ölkə üzrə təqribən 700 min nəfərə yaxındır. Fevral ayının 5-dən isə həmin bu kateqoriyada olan, yəni 65 yaşdan olan şəxslərin qeydiyyatı aparılır. Qeydiyyat necə baş tutur? 65 yaşdan yuxarı olan şəxslər randevu.itch.gov.az saytına və yaxud da şəhər ərazi poliklinikasının qeydiyyat şöbəsinə yaxınlaşaraq vaksinasiya üçün müraciət edir və bundan sonra həmin şəxsə SMS məlumat göndərilir və yaxud da şəhər poliklinikasına müraciət etdikdə isə onun müraciəti qeyd alınır və hansı gün, hansı tarixdə vaksinasiya olunacağı məlumatı ona göndərilir, verilir. Qeyd edək ki, artıq yanvar ayının 18-dən etibarən ölkə üzrə peyvəndlənmə prosesinə start verilib. Bugün isə artıq vaksinasiya mərhələsinin ikinci prosesi baş tutur. Qeyd edək ki, peyvəndlənmə prosesi Çinin Sinovac şirkətinin CoronaVac vaksini vasitəsilə aparılır və hazırda da biz iki saylı şəhər poliklinikasındayıq və burada 65 yaşdan yuxarı olan şəxslər peyvəndlənmə prosesi üçün müraciət edirlər. Sizsə realı izləməkdə davam edin.